Rəqqasə, Fatimə, Fətəliyeva, Müğənni, Günel, Ələkbərovanın sirrini açıb. Bir az axşam aza istinadən bildirir ki, Rəqqasə, ATV Magazin onlarla açıqlamasında bildirir ki, ifası dərman vasitəsi ilə artıq çəkilərindən xilas olmağa çalışır. Günel, dərmanlardan uzaq ol. İşitmişəm ki, elə insanlarda vəziyyət yaxşılığa doğru getməyir. Dərmana oturub cürbəcür çaylar içir. Yaxşı deyil, həm insanın orqanizminə ziyandır, həm də pis fəsadlar olur. İnsanın vücudunu, ruhunu sağlam saxlayan rəqsdir.